biraz ondan danış. Müğənni Kərim Abbasovun Mənə Biraz Ondan Danış adlı klipinin təqdimat mərasimi keçirilib. Səbəbkar xoş günündə sənət dostlarını da başına cəm edib. Belə ki, onu təbrik etmək üçün bir çox müğənnilər təşrif buyurub. Kərimə uğurlar arzu edirəm. Oxuduğu mahnı da çox gözəldi. Mən inanıram ki, onun klipi də qəşəngdi. Təbrik edirəm Kərim. İnşallah axarıncı olsun. Çoxlu davamı olsun. Uğurlu olsun inşallah. Kerim, seni təbrik edirəm. Mən çox bəyənirəm bu anını. Sözler çok güzeldi, musikisi çok güzeldi ve Kerim'in ifası çok güzeldi. Kerim bu anı çok yaxşı oxuyub. Həddən artıq çok yaxşı olub. Hətta deyərdim ki, Kerimə çok uğur gətirdi. Bu proyekt kimi deyərdim bu mahnı. Kerim, sənə uğurlar arzu edirəm. Mən hələ ki klip izləməmişəm. İnanıram ki, yaxşı bir iş olacaq. Uğurların devamlı olsun. Müğənninin bundan başqa, bundan gözəl nə ola bilər ki? Daim belə-belə yeni mahnılar. Dəm yeni kliplər, yeni işlər. Uğurlar sənə Kərim. Mən Kərimi təbrik edirəm hər tərəflə. Kərimin gözəl ailəsi var. Kərim gözəl ailə başçısıdır. Çox xahiş edirəm. Onun dinləyicisi deyim, onun bayırdan bilmirəm kimlərdir. Onun istəməyənlər deyim, nədir? Efirdə xoşa gəlməyən sözlər görürəm. Xoşa gəlməyən nəsə yaradırlar onun ünvanına qarşı. Eləməsinlər, sənətçidir. Sənətçi incəsənət adamları, incəsənət xadimləri Allah tərəfindən seçilmiş insanlardır. Kərim klip haqqında ağız dolusu danışaraq gördüyü işi ürəyincə olduğunu söyləyib. Bu mahnı məndə bağda yarandı. Bağda dincəlirdim, istirahət edirdim. Dost, ailəmlə birlikdə. Bu mahnı orada yarandı və öz sintisatorumda ifa elədim. Hələ də yazıldı. Yoldaşım da zapis elədi. Telefona ki qalsın. Sonra Vüqar müəllim, Rahi, mən əvvəl bir müsait kəsə müəllimdir, sonra bildim ki, Vüqar Rahinindir. Vüqar Rahinlən, Vüqar bəy, rica edirəm buyurasız bura. Vüqar bəylə bizim balaca bir qalma-qalımız yaşandı. Ondan sonra Vüqar müəllim razılıq verdi, ifa elədim o mahnını, o sözləri. Ona görə ki, sözlər çox ağır sözlərdir. Valla, mən çox vaxt musiqiyə önəm verirdim, qarmoniyaları, onun hansı muğamsında olmağı haqqında önəm verdim. Amma bu musiqidə mən yalnız Vüqar bəyin yazdığı bu sözlərə fikirləşdim ki, necə mahnı olmalıdır ki, bu sözlərə yaraşsın. Tədbirdə yadda qalan anlar da olub. Kərimə xatirə ilə Emillə rəqs etməsi mərasimə rəngarəngliyi qatıb. Qeyd edək ki, təqdimat mərasiminin sonunda səbəbkar tort kəsib. Ceyran Əskərqızı, Orxan Hacızadə, Səs TV.